SOCAR və Qazprom eksport şirkəti arasında imzalanan müqavləyə əsasən artıq Rusiya qazı Azərbaycan ərazisi ilə Gürcüstan sərhəddinə çatdırılır. Bu da Ermənistandakı istehlakçıların qazla təminatı deməkdir. Şimali Qafqazla Qafqaziya magistral boru kəmərində müvəqqəti təmir işləri aparılmaqdadır və bununla əlaqədar olaraq Rusiya tərəfi özünə məxsus olan təbii qazın Azərbaycan ərazisindən Gürcüstana tranzit nəqli ilə bağlı Azərbaycana müraciət etmişdir. Müvafiq ödəniş müqabilində Rusiya qazının Azərbaycan üzərindən Gürcüstana müvəqqəti tranzit nəqli ilə bağlı razılıq əldə olunub. Qeyd olunur ki, təmir işləri 3 həftəyə yaxın davam edə bilər. İşlər bitdikdən sonra qazın nəqli əvvəlki marşrutla Rusiya və Gürcüstan sərhəddindən nəql ediləcək. İqtisadçı millət vəkili Vüqar Bayramov deyir ki, bu fakt Azərbaycanın enerji infrastrukturunun inkişafından xəbər verir. Ölkəmiz həm regionda, həm də Cənubi Qafqazda ən güclü enerji infrastrukturuna sahibdir. Eyni zamanda Azərbaycan davamlı sülhü dəstəkləyən və buna töhfə verən ölkələrdəndir. Davamlı sülhün əldə olunması üçünsə kommunikasiyaların açılması, region daxilində əlaqələrin gücləndirilməsi olduqca vacibdir. Azərbaycan 2020-ci ildə 9 noyabrda imzalanmış anlaşmaya sadiqdir və anlaşmada kommunikasiyaların açılması və xüsusən də dəhlizlərin istifadə verilməsi nəzərdə tutulur. O cümlədən təbii ki, Zəngəzur dəhlizinin istifadə verilməsi regionda kommunikasiya imkanlarının genişləndirilməsinə gətirib çıxara bilər. Digər tərəfdən nəzərə alsaq ki, Ermənistanda məhz revanşist meyllər daha da artıb. Əslində, Ermənistan iqtisadiyyatında bugün müşahidə olunan tənəzzülün müəyyən müddətdən sonra səngiməsi üçün və eyni zamanda Ermənistanın üzləşdiyi problemlərin müəyyən qədər yumuşalması üçün əslində Ermənistanın özünün ağırlıq aparması və regional sülhə töhfə verməyə çalışması olduqca vacibdir. Son hadisə bir daha təsdiq edir ki, bütövlükdə Ermənistan üçün iqtisadi baxımdan ən uyğun alternativ qonşu ölkələrin ərazi bütövlüyünü tanımaq və qonşu ölkələrlə sülh şəraitində yaşamaqdır və əgər Ermənistan digər yolu seçəcəksə, o zaman Ermənistan iqtisadiyyatının tənəzzülü daha da genişlənəcək və biz Ermənistan iqtisadiyyatının və bütövlükdə cəmiyyətinin süqutunu müşahidə edə bilərik. Millət vəkili deyir ki, Ermənistan revanşist ideyalardan imtina etsə, üçtərəfli bəyanatın şərtlərini yerinə gətirsə, Azərbaycanın infrastruktur imkanlarından yararlana bilər. Çünki Ermənistan öz dövlətçiliyini qorumaq üçün bölgədə olan əməkdaşlıq layihələrinə qoşulmalıdır. Əks halda bu ölkənin gələcəyi şübhə altında olacaq. Ermənistan anlamalıdır ki, onun gələcəyi daha çox Azərbaycana naslıdır.